Zəmanə imamı, ağamız imamı Zəman əleyhissəlamın zuhurunun təzirinə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat çəkdik. Din uğrunda, vətən uğrunda başda Kərbəla şəhidləri Seyyid-i Şühəda İmam Hüseyn əleyhissalam yar-ı ənsarı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş igid, cəsur, qəhrəman şəhidlərimizi səlavatla yad edək. أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم الحمد لله الذي هدانا إلى نبيه محمد اللهم صل على محمد الذي سماه في كتابه بأحمد والصلاة والسلام على عبده المؤيد أما بعد قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم فإذ قال عيسى بن مريم يا بني إسرائيل إني رسول الله إليكم مصدقا لما بين يدي من التوراة ومبشرا برسول يأتي من بعده اسمه أحمد فَلَمَّا جَاءَهُمْ بِالْبَيِّنَاتِ قَالُوا هَذَا سِحْرٌ مُبِينٌ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ Allahın salam və səlavatı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən, bizi izləyən, dinləyən hər kəsə. Allahdan diləyək, Allah bu cümə gününü cümlə bəşəriyyətə mübarək qərar versin. Bildiyiniz kimi, cümə Seyyidül Əyyamdır həftə günlərinin içərisində günəşin üzərinə düşdüyü ən nurani, ən mübarək, ən bərəkətli bir gündür və Quran hədislərə əsaslandırdı. Sonuncu xilaskarımızın da gəliş günüdür. O zaman gələr ki, yer üzəri haqsızlıq, ədalətsizlik, zülümlə əhatə və idarə olunduğu bir vaxtda o həzrət gəlişi ilə haqsızlığı aradan aparıb, haqqı, ədalətsizliyi aradan aparıb, ədaləti yer üzərində bərqərar edər. Odur ki, bugün əzəmətli gündür və digər əlavə özəlliyi də ondan ibarətdir ki, artıq biz Mövlud həftəsi astanasındayıq. Bildiyiniz kimi, Rəbiüləvvəl ayının bir tarixə əsasən 12-si, bir tarixə əsasən 17-si Əşrəf-i kainat, əfsəl-i məxluqat, illət-i vücud-i kovneyn, hər iki dünyanın yaranma səbəbi olan sonuncu Peyğəmbərimizin və məzhəbimizin rəisi 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalamın mövlud həftəsi ərəfəsindir. Mən fürsətdən istifadə edib bu münasibətlə düz bütün dünya müsəlmanlarını, əhli beyt sevərləri səmimi dildən, qəlbdən və siz əzizlərini başda zamana imamımız olmaqla təbrik edirəm. Allah bizi Peyğəmbər salavatullahımızın həqiqi davamçılarından və dinimizin, məzhəbimizin həqiqi, layiqli şəkildə din və məzhəbi təmsil edən bəndələrdən qərar versin, inşallah. Və Mövlud həftəsi olduğundan o münasibətlə biz bugün sizinlə Peyğəmbər salavatullahın necə dünyaya gəlməsi barədə danışacaq. Və ümid edirəm, Allah ömürdən vəfa qılsa, yaşasaq, sağ qalsaq, növbəti həftəmizi də elə mövlud söhbətləri ilə. Çünki 12 və 17-si məsələsinə görə vəhdət həftəsi adlandırırlar. Yəni, əhl-i sünnə və cəmaə qardaşlarımızda tarixi mənbə olaraq Rəbiüləvvəl ayının 12-si, amma
məzhəbi təşəyyüdə, Cəfəri məzhəbində 17-si keçdiyindən və elə bu vəhdət həftəsi olduğundan hər tarixə əsasən tarixi bir hadisədir və tarixi şəxsiyyətin tarixi doğum günüdür deyə hər ikisini anaraq elə vəhdət həftəsi kimi qeyd edilir. Allah hər zaman elə bizi bu gözəl günlərdə, bu bərəkətli, mübarək günlərdə qəlbimizi fərəhlənən və ruhumuzu pak, münəvvər olan bəndələrindən qərar versin inşallah. Sözümə Qur'an-ı Kerimin mübarək Səhv surəsinin 6-cı ayəsi ilə başlayıram. Bildiyimiz kimi, sonuncu Peyğəmbərimizdən öncə son olan Peyğəmbər Həzrəti İsa Əla Nəbiyyinə və Alihi və Səlam Allahın salavat salamı olsun ona. Həzrəti İsa əleyhissalamdan Həzrəti Muhammed el-Mustafa sallallahu aleyhi ve sellem edək. O müddətdə peyğəmbər olmayıb və Həzrəti İsa əleyhissalamdan öncə ulul əzm, şəriət sahibi 124 min peyğəmbərin içərisində 313-ü mürsəl olmuş, 6-sı ulul əzm, şəriət sahibi, səmavi kitab sahibi və Həzrəti İsa əleyhissalamdan öncə də Həzrəti Musa əleyhissalam və şəriət sahibi idi, ümumbəşəri peyğəmbəri idi, bildiyimiz kimi ona Tövrat nazil olmuşdu. Həzrəti İsa əleyhissalamın dilindən Allah Taala Qur'an-ı Kerimdə Səhv surəsinin 6-cı ayəsində bu kəlamları qeyd edir. وَإِذْ قَالَ عِيسَى بْنُ مَرْيَمْ يَا بَنِي إِسْرَائِلِ Məryəm oğlu İsa, İsrail oğullarına dedi, İnni Rasulullah ileykum, mən Rəbbiniz tərəfindən göndərilmiş bir peyğəmbərəm. Musaddiqən lima beynə yedəyyə minəttorat. Məndən öncə səmavi kitab olan Tövratı təsdiqləyirəm, yəni təsdiq edirəm ki, doğrudan da məndən öncə Həzrəti Musa aleyhissalamın gətirdiyi səmavi kitab Tövrat haqdır. Və mübəşşirəm və sizə bir müjdə verirəm, sizə bir bəşarət verirəm ki, bir rəsulin yəti min badi. Məndən sonra da bir peyğəmbər gələcək. İsmuhu Əhməd. Onun adı Əhməd olacaq. Bildiyimiz kimi Peyğəmbər salavatullahın dünyaya gəlməmişə qədər anadan olana qədər adı Əhməd, göylərdə, səmada Əhməd səslənərdi. Amma elə ki, dünyaya gəldi, insanlar arasında Muhammed sallallahu aleyhi və aleyhi və səlləm. Deyir, mən özümdən öncə gələn səmavi kitab olan Tövratı təsdiqləyirəm və sizə müjdə verirəm ki, məndən sonra bir peyğəmbər gələcək. Onun adı Əhməd olacaq. Fələmma caəhum bilbəyyina. O, öz dövründə, zamanında insanlara açıq, aşkar dəlil və sübutlar gətirdikdə, qalu haza sehrun mubin. Cəmaat deyəcək ki, bu açıq, aşkar bir sehirdir. İlluziyla, sehirbazlıqla məşğuldur və ona inanmayacaqlar. Mən buradan bir bayramlıq olsun deyə o Peyğəmbər salavatullahın ki, məşhur kəlamı var ki, əshabına, səhabələrə bir gün buyurdu, Ləqqini səlamə ələ ixvani, mənim salamı mənim qardaşlarıma çatdırın. Bəzi səhabələr dedilər, ya Rasulallah, biz sənin yanındayıq, cihadlarda sənə kömək eləmişik, vuruşlarda, savaşlarda səni tək qoymamışıq. Bəyər, biz sənin qardaşların deyilikmi? Kimi nəzərdə tutursan? Həzrət buyurdu ki, axirət zamanda bir qövüm gələr, nə onlar bizi görər, nə bizimlə bir yerdə olarlar. Onların bizə imanı ağ vərəqin üzərindəki yazıdan olar. Biz nə peyğəmbər görmüşük, nə imam görmüşük, amma yazıdan oxuyub ona iman etmişik, ona iman gətirmişik. Peyğəmbər salavatullah buyurur ki, mənim əsl qardaşlarım, həqiqi qardaşlarım onlardır.
Mən öz şəxsimə, öz adıma mövzudan haşiyə çıxararaq və kəfa billahi şəhidə sözümün səmmiyyətində Allahımın şahid olması mənim hüzurumdur, tək təsəllimdir ki, böyük insan, əzəmətli insan birinə qardaş deyəndə adam qürur duyur. Fəxarət hissi ilə, məsələn, bir şərəf və ləyaqət daşıyıcısı olan bir dostum varsa, harada oturub durursan, heç gündə görüşməsən də, deyirsən, biz dostuq, biz tanışıq, yəni qürur hissi ilə onu deyirsən. Amma indi əşrəfi kainat, əşrəfi məxluqat, haqqında ki, Peyğəmbər salavatullah ki, buyurur, ləvlakə, ləvlakə, ləmə xələqtül əflak. Səni yaratmasaydım, mən əflak fələkin cəmidir. Bildiyimiz, bilmədiyimiz, gördüyümüz, görmədiyimiz. 21-ci əsr texnoloji bir əsrdir. İnkişaf edilən bir əsr. Bu qədər rəğmən texnoloji baxımından kəşf edilən, edilməyən hər bir şey üçün əflak onun içərisindədir. Peyğəmbərin haqqında uca Rəbbimiz buyurur ki, əgər mən səni xəlq etməsəydim, mən bu büsbütün kainatı, varlıq aləmini yaratmazdım. Gör, necə bir şərəfli şəxsiyyət, fəzilətli şəxsiyyət sənə mənə qardaş deyir. Adam iftixar eləməsin, neynəsin? Amma biraz da boynumuzda məsuliyyət var. Görək, biz qardaşlığı nə qədər, nə dərəcədə haqqını əda edirik, haqqını verə bilirik. Bu hissəsi məsuliyyətdir. Şərəf, qürur hissəsi bizə qardaş deyib. Və iftixar edirik ki, biz axirət zaman Peyğəmbərin qardaşlarıyıq. Amma o biri tərəfdən də qardaş gərək qardaşlıq haqqlarına da tam dürüst riayət eləsin. Odur ki, Həzrəti İsa əleyhissalam buyurur ki, özümdən öncəki səmavi kitab olan Tövratı təsdiqləyirəm və özümdən sonra bir peyğəmbər gələcək ki, adı Əhməd olacaq. O dəlil sübutlar gətirdikdə onu yalansıdaraq bu sehirbazlıqla məşğul olur deyə söyləyəcəklər. Əl-qissə, əl-qərəz, möhtərəm müsəlmanlar, məscidimizin əziz, dəyərli möminləri, Peyğəmbər salavatullahın doğumu, viladəti, dünyaya gəlməsi tarixi baxımdan və geocoğrafi baxımdan elə bir vaxtda, elə bir məkanda dünyaya göz açmışdı ki, artıq cahiliyyət zülməti bulud təki oranı əhatə etmişdi. Artıq Ərəbistan yarımadası, Cəzirətül Ərəb, Ərəbistan yarımadası artıq açıq-aşkar qan tökməklə, vəhşicəsinə bir-birini qarət etmələri ilə, hətta bu kifayət edər ki, onların cinayətlərinin qatı olmasında və anormal və faciəvi bir şəkilə gəlib çatmasında diri-diri qız övladlarını bastırmaları. Yəni, bu sözün bitdiyi andır. Allah övladı olmayanlara gözəl pay versin. Amin. Övladımız bir azına xoş olanda, oğul qız fərq eləməz, amma səmmi etiraf eləyək, qız uşağına biraz da kövrək olduq, riqqətdə olduq. Sən istirahətdə olmuş olsun belə, biləndə ki, övladın nə xoşdur, xəstələnib. Orada ruhun təlatımda olur. Ruhun belə də olmalıdır. Təsəvvür elə, onun naxoşluğuna dözə bilmədiyin halda, amma bu bəşər cinayəti o həddə gəlib çatmışdı ki, öz balalarını diri-diri torpağa gömürdülər. Diri-diri torpağa bastırırdılar. Nəticə etibarilə bu kifayət edir bəşər cinayətlərinin hansı həddə olmasına, hansı həddə gəlib çatmasına. Məhz Peyğəmbər salavatullahın dünyaya gəlişi, doğum tarixi, belə bir tarixi cinayətlərin, anarxiyaların baş alıb getdiyi və inkişaf etdiyi coğrafi bir zəmində
yerdə, məkanda dünyaya gəlib. Və tarixdə var Peyğəmbər salavatullah, Rəbiüləvvəl ayının yenə deyirəm iki tarixi mənbə keçir. Rəbiüləvvəl ayının 12-si, bugün 9-udur, yəni 2 gün, 3 gündən sonra artıq mövluddur deyə növbəti həftədə bu mövlud keçir. O səbəbdən biz 2 gün öncə mövlud barəsində danışırıq. Sübh çağı, cümə günü və milad təqvimi ilə 571-ci ildə Beysətdən 40 il əvvəl, yəni Peyğəmbərliyə məbus olmazdan 40 il, təbii ki, əvvəl fil, amul fil deyirlər. Həmin il Əbrəhənin qoşumu, bilmirəm, həm tarixdən oxuyarsınız, əminəm, filminə bilmirəm, baxıbsınız yoxsa yox, Peyğəmbər salavatullahla bağlı müxtəlif kinolar çəkilib, məhz həmin filmdə, kinoda bu kadrda yer alır. O Əbrəhənin qoşunu, o ki, xəbər göndərir o zaman Məkkənin valisi və Peyğəmbər salavatullahla heç görüşmək istəməyən və qəbul etməyən və hətta o il ona görə Ammul Fil ilə adlanır ki, Peyğəmbər salavatullahın babası Əbdülmüttəlib Kəbənin valisi idi. Nəzarət onda idi və onunla qəbul etmədikdə o Əbrəhənin, o əbabil quşları, filləri necə zərərsizləşdirməsi bu bir daha onun göstəricisidir ki, uca Rəbbimiz öz beytini, öz evini, özünü güc, qüvvə bilib sanan qüvvələrdən xırda bir fillə yəqin ki, o əbabil quşlarını da görübsüz son vaxtlarda elə paylaşırlar, tuturlar, belə də şəkilin sosial şəbəkələrdə və s. bu odur, yoxsa yox, müzakirə edirlər. Yəni, həcm baxımından bir təsəvvür elə, əbabil quşu hara, yer üzərində ən nəhəng, ən böyük heyvan olan fil hara. Yəni, Allah istəyir, deyək ki, o kiçik bir gücünə sənin böyük sandığın gücü mən aradan apara bilərəm. Lə havlə və lə quvvətə illə billahil aliyyil azim. Uca və əzəmətli Allahın güc və qüvvəsi qarşısında heç bir güc qüvvə taq qüdrət gətirə bilməz. Ona görə orada həm Allahın qüdrəti və ammul fil, fil ili ona görə deyirlər ki, həmin il Əbrəhənin qoşunu Kəbəni yerlə yeksan eləməyə, dağıtmağa, hücum etmişdir və Peyğəmbər salavatullah məhz həmin ili, Ammul fil ilində dünyaya gəlmiş və Quran-ı kərimdə Peyğəmbər salavatullahın açıq-aşkar adı 4 yerdə, 4 surədə keçir. Biri Fəth surəsinin 29-cu ayəsidir ki, Muhammedun Rasulullah və ləzi ma'hu əşiddəu ələl kuffar. Deməli, Peyğəmbərin adı bu surələrdə keçir ki, o kafirlərə qarşı çox şiddətlidir, amma möminlərə qarşı çox mərhəmətlidir, çox yumşaqdır, mülayimdir. Yəni, növbəti cümə xütbəsində biz Peyğəmbər salavatullahın rəhmətən lil aləmin, aləmlərə rəhmət olması mövzusunda danışacaq. Bugünkü mövzumuz sırf onun necə dünyaya gəlməsi, dünyaya gələndə hansı möcüzələr baş verir, dəyişikliklər olub deyə. Və bu ayəti şərifədə möminlərə qarşı rəhimli və ya insanlara qarşı son dərəcə mərhəmət hissi, kafirlərə qarşı çox kəskin, şiddətli, mübarizə aparan birisi kimi qeyd olunur. Peyğəmbər salavatullahın əxlaqından eşidibsiz. O məscidə hər gələndə bir yahudi qadını neynəyərdi, onun yoluna zibil atardı, bəzən kül atardı başına və s. Amma Peyğəmbər salavatullah yenə yoluna davam edərdi. Deyir, bir gün gəlir həmin xanımı görmür, növbəti gün yenə yolunun üstündə tikan və zibil və kül atan görmədikdə səhabələrdən soruşur ki, mən bir neçə gündür o həmişə
yolumun üstə zibil atan, tikan atan, başıma kül atan qadını görmürəm, xanımı görmürəm. Səhabələrdən biri deyir, ya Rasulallah, o bir neçə gündür naxoş deyib, xəstələnib, yatağa düşüb. Sən mən olsaydıq, bəlkə bunu eşidəndə elə cəmaatlə, səhabi ilə bir yerdə bəd dualar eləyərdik ki, əzabı şədid olsun, heç ayaqə qalmasın, nə bilim, içindən gələn də, nədir? Amma Peyğəmbər salavatullahın aliliyinə bax, bəd dua eləmədi. Səhabi ilə birlikdə dedi, naxoşun xəstənin görüşünə gedərlər, onun ziyarətinə, iadət-i məriz hədislərdə keçir. Səhabələrlə birlikdə gəlir o qadının ziyarətinə. O xanım Peyğəmbər salavatullahı görəndə xəcalət çəkir, ağlayır. Deyir, mən sənə nələr elədim, amma sən mənə nə edirsən? Bu Peyğəmbər əxlaqıdır. Və Əhl-i Beyt əleyhimussalamların da bizə elə vermək istədiyi ən gözəl əxlaq. Əgər gözəl nümunə istəyirsənsə, Quran usvatun hasənə, gözəl nümunə Peyğəmbər salavatullahı bizə örnək götürür. Və Peyğəmbərin bu gözəl ədəbindən bir əməli, əxlaq dərsindən nəticə çıxaran qadın yahudi olmasına rəğbən Mədinə yahudilərindən idi. İslamı qəbul edir və həmin axşamda dünyasını elə müsəlman şəkildə dəyişir. Gör, bir gözəl ədəb, əxlaq Peyğəmbərə kin nifrət bəsləyəni bir neçə saat əvvəl əbədi cəhənnəmli idisə, amma sonluğa bax, aqibətə bax. Ona görə mühüm aqibətdir, mühüm, ən mühümü aqibətdir. İnsan bir yerə qədər ola bilər, əməl sahibi də olsun, amma nəfsi və o məlun şeytan, nəfs bizim daxili düşmənimizdir. Şeytansa bizim xarici düşmənimiz. Bunlar birləşəndə, əl-ələ verəndə insanı məhv edir. Aman bu iki düşmənin əlindən. Ona görə Peyğəmbər salavatullahın ki adı Quran-ı Kərimdə bir Fəth surəsinin 29-cu, Muhammed surəsinin 2-ci ayəsi, Əhsab surəsinin 40-cı və Ali İmran surəsinin 144-cü ayəsində. Bu 4 ayədə Quran-ı Kərimdə Peyğəmbər salavatullahın açıq aşkar adı çəkilmiş. Və Peyğəmbər salavatullahın künyəsinə gəldikdə Əbül Qasim, bildiyimiz kimi Qasim, Tahir, İbrahim, Teyyib, Peyğəmbər salavatullahın xüsusilə 2 oğul övladı 2 yaşında, 1 yaşında erkən, uşaqkən dünyasını dəyişib. O səbəbdən Əbül Qasim Qasimin atası. Yəni, ərəblərdə belə bir qayda var, atanı övladın adı ilə. Məsələn, İmam Əli Əleyhissalamın künyəsinə Əbəl Həsən ya Əbül Həsən, Həsənin atası. Çünki 5 övladdan ən böyük övladı İmam Həsən idi və İmam Həsən Əleyhissalamın atası deyə çağırırdılar. Qasimin atası, İbrahimin atası. Ləqəblərinə gəldikdə Rasulullah daha məşhur, şöhrət tapmış ləqəbidir. Allahın Rəsulu, Həbibullah, Allahın dostu. 2 nəfərə Həbibullah deyirlər. Bu düzdür, mövzumuzdan kənardır, amma bu ləqəb təxəllüs bir şeyi yadıma saldı. Bir, Muhammed sallallahu aleyhi və aleyhi və səlləm Həbibullah. Allah dostu Həbibullah ləqəbi bir Peyğəmbər üçün gəlib. Bir də hədisdə var, Əl-Kasibu Həbibullah. Bizdə o deyirlər, ha, filan kəs kasıbdır. Əslində kəsb sözündəndir, kasib. Bizim leksikonumuzda çür kimi kasıb deyirik. Kasıb bizim dildə yoxsul imkansızdır, amma ərəb dilində kasib kəsb əldə eləyən, gəlir əldə eləyən, qazanan, halal zəhmətlə, əziyyətlə, minnətsiz ruzi əldə eləyənə kasib deyərlər.
Əl-Kasibu Həbibullah, bir də o halal gəlir əldə eləyən Allahın dostudur. Hədislərdə var, ibadətin 10 növü var, onun 9-u halal qazancdır. Yəni, sən qazancı, gəliri təmin eləməsən, imanında da axsaqlıq olacaq. Fəqirliyin, yoxsulluğun küfrə açdığı qapı qədər yaxın qapı yoxdur. Adam kasıblayanda inancını da itirə bilər. Məsələn, namaz qılırsan, əlin aşağıdır. Namaz qılırsan, borcun var. Problemlər üst-üstə, ailədə, uşaqda məlum şeytan gəlir, qonur sənə. Başlayır fikirlərində. Ax, sən namaz qılırsan. Heç o namaz qılmır, o içki içir, heç ayıq vaxtı yoxdur, heç problemi də yoxdur. Və sən Allahın bəs sənə heç mərhəmət hissi göstərmir, başlayır ideoloji baxımdan sənin beynini yumağa. Səhv əqidədə olanlar biraz, məsələn, köməkli, ya Allah, istiqamət aldın, getdir. Yəni, fəqirliyin, yoxsulluğun küfrə açdığı qapı qədəri yaxın bir qapı yoxdur. Ona görə, elə hər şeyin gözəli möminə yaraşır. Elə bu, gözəl geyinəsən, gözəl maşının olsun. Düzdür, biraz gözəl olanda o birisilər başqa cür fikirləşir, mömin belə olmaz. İmam Əli əleyhissalam düldül sahibi idi də. Düldül təb befər atdı öyrədi. Nə ərəbdə, nə əcəmdə heç düldülə çatan at yox idi. Onda İmam Əli əleyhissalam düldülü minməsin. Yəni, biraz baxış bucaqları fərqli ola bilər. Mən mövzudan ayrı istiqamətə getmək istəmirəm. İki şəxsə dedik, Həbibullah deyiblər. Bir Allahın rəsulu Həbibullahdır, Allahın dostu. Bir də halal qazanc zəhmətlə gəlir əldə edən. Peyğəmbər salavatullahın o uzun ömürlü sahabələrindən biri də Cabir ibn Əbdullah Ənsarı olub. Ərbəyində İmam Hüseyni ilk ziyarət edən kişi olub, ali şəxsiyə. Elə bərəkətli ömür yaşayıb ki, 14 məsumun 7-sini görüb, çox bərəkətli ömürdə, əzəmətli ömür. Peyğəmbər salavatullahın salamını İmam Mühəmməd Baqirə Kərbəlada çatdırıb Ərbəyində. Təsəvvür elə Peyğəmbər salavatullahı görüb, İmam Əli əleyhissalamı görüb, xanım Zəhra salamullahı əleyhanı görüb, İmam Həsəni, İmam Hüseyni, İmam Zeynül Abidin, İmam Mühəmməd Baqir, 7-ci məsum və 5-ci imam salamın ona. Belə bir şəxsiyə tarixdə yazırlar, bir gün məhciddə idilər, namazdan sonra Peyğəmbər salavatullah Cabir ibn Əbdullah Ənsarinin əlini öpür, gözünə alnına qoyur və orada bir tarixi bir cümlə işlədir. Buyurur, hazihi yədun la təməssuha ənnar. Bu bir əldir ki, cəhənnəm odu görməz, bəh-bəh, doğrudan. Yəni, həmi Cabir ibn Əbdullah Ənsarinin o qoca səhabənin halal qazan sahibi olduğunun göstəricisidir. Deyir, bu bir əldir ki, işləməkdən əli qəbər olmuşdur, qabar bağlamışdır. Buyurur, hazihi yədun la təməssuha ənnar. Bu bir əldir ki, cəhənnəm odu görməz. Yəni, həm insanları halal qazanca yönəldir və eyni zamanda bunun behişt əhli olduğunu insanlara ispat etmək istəyir. Əgər cəhənnəm odu görməzsə, yəni yeri hara olar? Xoş o insanın halına ki, sağ ikən Peyğəmbər dilindən behişt əhli olduğu müjdəsi ətri. Biz də gərək öz qədrimizi bilək, ha? Bugün İmam Cəfər Sadıq əleyhissalamın da mövlududur deyə Həzrətdən bir hədis deyim. Bir nəfər gəlir İmam Cəfər Sadıq əleyhissalamın yanına, deyir, ya seyyidi, ya mövla, ya imami, ay mənim ağam, ay mənim seyyidim, ay mənim imamım. Dua elə mən behişdə gedim, cənnətə gedim, cənnət əhl olum. İmam əleyhissalam təbəssüm edir. Deyir, ax, sən mənə niyə demirsən, dua eləyim, cənnətdən çıxmayasan?
Behişdən çıxmayasan, bu qalır belə yəflə Rəsulillah. Mən hara, o iddiada olmaq hara, mən əli boş üzüqara, günahkar bir bəndə hara, deyim cənnət əhliyəm, dua ilə oradan çıxmayayım, mən bu böyük iddianı eləyə bilmərəm, bu böyük sözü danışa bilmərəm. Həzrət buyurur ki, məyər bizi sevmirsən, bizim sevgi, məhəbbətimiz qəlbində yoxdur. Deyir, qəlbim, vücudum, ruhum elə sizin sevgi, məhəbbətlə bürünür. Nə versələr, onu verərsən, deyir, dünyanı versələr, o sevgi, məhəbbəti mən vermərəm. Həzrət buyurur, hər kəs bizim sevgi, məhəbbətimizlə yaşaya və o sevgi, məhəbbətlə dünyasını dəyişə, o behiş dəhli olar. Sən indi behiş dəhlisən. Sən məndən istə dua edim ki, ölənə qədər bizim sevgi, məhəbbət sənin qəlbindən çıxmasın ki, sən də behişdən çıxmayasan. Bu, doğrudan da müjdə verəcək bir sözdür. Amma aman bu nəfsin əlindən. Bəzi hallar görürsən, bizi alır aparır, Allahdan da aparır, məzhəbdən də aparır. Bizim çox mehriban Allahımız var. Çox mərhəmətli Peyğəmbərimiz, çox şəfqətli imamlarımız var. Amma aman bu nəfsin əlindən, aman bu nəfsin əlindən. Bəli, iki nəfər dedik Həbibullah olub. Bir Peyğəmbər salavatullah, bir də halal qazanc əldə eləyən. Və atasının adı Abdullahdır, Abdullah ibni Əbdülmüttəlib, Əbdülmüttəlib ibni Haşim, Haşim ibni Əbdümənaf. Deməli, Abdullah Müttəlib oğlu, Müttəlib Haşim, Haşim də Əbdümənafın oğlu. Ta gəlir uzun bir şəcərəsi, Peyğəmbər salavatullahın ədnanda dayanır. Tarixdə hədis var, Peyğəmbər salavatullah buyurur, elə ki, mənim nəsəbim ədnana gəldi çatdı, orada dayanın. Və tarixi araşdırmalarda, mənbələrdə öz təsbit və təsdiqini tapıb ki, Peyğəmbər salavatullahın ata-babalarından heç biri bütə sitayiş eləməyib, bütpərəst olmayıb. Deyə bilərsiniz ki, bəs yaxşı, onlar nəyə sitayiş edib? Əsbəq ibn-i Nəbatə sahabələrdən idi, Əmir-ül-Müminin ələleyhissalamın da xas dostlarından idi. Çox mühüm sualları İmam ələleyhissalama bu verib. Məhz o sualı da ki, ya Əli, sən əfzəlsən yoxsa Həzrəti Adəm, sən əfzəlsən yoxsa Həzrəti İbrahim, sən əfzəlsən yoxsa Həzrəti Musa İsa. Mühüm sualları o ki, İmam ələleyhissalam ki, buyurardı, səluni qəblə ən təfqüduni, nə qədər mən sizin aranızdayam, nəyin barəsində istəyirsiniz məndən xəbər alın. فَإِنَّ اِنْدِي اِلْمُ الْاَوَّلِينَ وَاِلْمُ الْاَخِرِينَ Keçmiş, gələcək bütün elmlər, əsrarlar, hikmətlər, xəzinələr mənim qəlbimdədir, mənim sinəmdədir. فَإِنِّي عَرَفُ بُطُرُقِ السَّمَاءِ مِنْ طُرُقِ الْاَرْزِ Göyün yollarına, mən yerin yollarından yaxşı bələdəm. Məsələn, bu günləri hava yollarında ölkələr arası yollar var və s. Bəlkə illər öncə hava yolu deyəndə insanlar dərk eləməzdirsə, amma 14 əsr bundan öncə İmam ə.səlam buyurur, mən göyün yollarını, təkcə bir yolunu yox, yollarını yerin yollarından yaxşı bilirəm, acaham. Belə sirlər deyəndə Əsbəqi bin Nəbatə həmişə sirlərdən soruşarmış. Deyir, İmam ə.səlam buyuranda bu kəlamı söylədi ki, ə.səlam, Vallahi ma abədə əbdi və la cəddi Əbdülmüttəlib və la Haşim və la Əbdümənaf sənəmən qət. Nə mən, nə atam, nə babam. Ta İmam ə.səlamdan Peyğəmbər salavatullah əmoğlu idi, babaları biri idi. Nə babam Əbdullah, Əbdülmüttəlib, nə Haşim, nə Əbdümənaf heç vaxtı bütə sitayiş eləməyiblər. Qilə fəmə qanu yabudun. Yerdən sual verirlər ki, ya Əli, bəs İslam gəlməzdən öncə onlar nəyə ibadət edirdilər? Axı, İslamın gəlişi ilə bu ibadət indi bizim Peyğəmbər salavatullahın şəriyyətinə əsasən biz bu əməlləri edirik. Qalə qanu yüsəllunə iləlbeyt alə dini İbrahim. İmam ə.səlam buyurdu ki,
İbrahim əleyhissalamın gətirdiyi hənif dinə onlar sitayiş edirdilər. Çünki Peyğəmbər salavatullahın nəsəbi ta Həzrəti İbrahimə qədər oğlu İsmaildə yer alır. Deyir, ata-babalarım bütə sitayiş etməyiblər, Həzrəti İbrahimin hənif dininə olaraq orada sitayiş ediblər. Anası bildiyimiz kimi Amənədir, binti Vəhəb, Vəhəbin qızı. O da özü elə Vəhəb də Əbdümənafın oğlu idi. Bir sözlə, bu da Qureyş nəslindəndir, pak bir nəsildən idi. Və Həzrət Peyğəmbər salavatullahın doğumu ilə bağlı viladətində baş verən bir neçə hadisəyə işarə edeyim və sözümü bununla da tamamlayayım. Bildiyimiz kimi, Peyğəmbər salavatullah dünyaya gələndə, dünyaya göz açanda bir neçə möcüzəvi hadisələr baş verdi. Onlardan ən böyüğü və ən tarixin yaddaşında tarixi hadisə kimi silinməz qalan hadisələrin bir neçəsinə işarət edəcəm. Onlardan biri Kəbədə olan bütün bütlərin aşması, üzüstə düşməsi. Onların Lat, Üzzə, Mənas böyük bütləri var idi. Amma Peyğəmbər səlavatullahın o Rəbiüləvvəl ayının sübh çağı cümə günü dünyaya gəlməsi və əsbəhətil əsnamı kulluha səbihətə vulidən Nəbi sallallahu aleyhi və aleyh. Deməli, ən böyük hadisələrdən biri Peyğəmbər səlavatullahın dünyaya gəldiyi günün sübhü Sənəm vəhvə münkəbə alə vəci. Elə bir büt qalmamışdı ki, o aşmasın, üzü üstə düşməsin. O müşriklər Kəbəyə gəldikdə gördülər ki, Kəbədə olan bütün bütlər hamısı üzü üstə yerə çarpılıb, vurulub. İkinci, Vartəcəsə fi tilkəl leylə eyvanı Kəsra. Bildiyimiz kimi, Kəsranın eyvanı deyirlər, o həmin dövrün şahın, sultanın özünə məxsus qəsri var idi ki, ondan böyük, əzəmətli bir qəsr yox idi. Həmin qəsrin yerlə yeksan olması və Savə dəryası ki, deyirlər, əsrlər idi ki, həmin dəryanın suyu qurumazdı, amma Peyğəmbər salavatullahın ecazından və dünyaya gəlməsində mühüm hadisələrdən də biri Qazət Buhayrətü Savə, Savə gölünün dəryaçəsinin quruması Peyğəmbər salavatullahın dünyaya gəlməsində görünən və hiss olunan əzəmətli hadisələrdən biridir. Peyğəmbər salavatullahın necə, hansı formada, şəkildə dünyaya gəlməsinə nəzər salsa, bildiyimiz kimi Peyğəmbərin atası Abdullah, Peyğəmbər salavatullah dünyaya göz açmamış, dünyasını dəyişmişdi. Ona görə qəbul etmirdilər ki, biz yetim Muhammədi yəni qəbul eləyəcəyik. O tayfa başçıları, qəbilə başçıları özlərinə sıxışdıra bilmirdilər yoxsul yetim birisinin sözü ilə oturdur eləyən. Bu üzb eqaislik yaradılış aləmində ilk günahdır. Baxsaq, Həzrət Adəm əleyhissalamı Allah yaradanda bütün mələklərə Həzrət Adəmə səcdə edin dedikdə fəsəcədü kulluhum illa iblis əbə və stəkbərə. Onların içərisində yalnız iblis boyun əymədi. Özünü bu məsələdən kənar tutdu və kibir, xütbəsənd, eqaistik, təkəbbürü elədi. Dedi, məni oddan yaratmışsan, onu torpaqdan. Deməli, bu müqayisə və təkəbbürü edən bu günümüzdə olan insanlar iblisin davamçılarıdır və iblis xislətli insanlardır. Çünki yer üzərində ilk günahı törədən kim oldu? İblis və üstəlik həmin o xislətdə olanlar da iblisin onda hakimliyi, fikri və psixoloji baxımından onun diktəsinin daşıyıcısı olduğunu söyləmək olar. Deməli, Həzrəti Peyğəmbər salavatullah artıq bir ay idi ki,
Amənənin anasının bətnində idi. Əbdullah babası idi Peyğəmbərin. Deməli, Əbdülmüttəlib babası idi, atası Əbdullahı. Deməli, Məkkədən o vaxtı Şam iqtisadi zona olub. Yəni, Ərəbistan yarımadasında iqtisadi ticari zona olub. Məsələn, Yəməndən də Şama, indiki Suriyada Şama gələrmişlər, Məkkədən də, Mədinədən də, İordaniyadan da. Yəni, Ərəbistan yarımadasında coğrafi ərazi olaraq iqtisadi zona, ticari iqtisadi zona Şam olduğundan Əbdülmüttəlib tüccarlarla, tacirlərlə oğlu Əbdullahı qoşur Şama yola salır ticarətə. Dəvələri var idi, dəvələri satmağa, alver etməyə. Elə olur, Əbdullah Şamda ticarət vaxtı xəstələnir və tacirlərlə qayıdır, amma Məkkəyə çata bilmir, Mədiniyə qədər gətirirlər. Mədinədə Əbdullah dünyasını dəyişir və 25 yaşında Mədinə şəhərində dünyasını dəyişir və onu Darun Nabiqə adlı bir yerdə Mədinədə dəfn edirlər. Yəni, Peyğəmbər salavatullah hələ ana bətinində bir ay olmasına rəğmən dünyaya gəlməzdən öncə atası Əbdullah 25 yaşında Mədini Münəvvərədə dünyasını dəyişir və onu Darun Nabiqə adlı bir yerdə qəbrəstanlıqda dəfn edirlər və artıq növbəti aylar Aminə Peyğəmbər salavatullahın babasının himayəsində, Əbdülmüttəlibin himayəsində öz gəlinidir, baxır. Tarixdə baxıram, vaxtımız biraz keçdi, çox vaxtınızı almayayım deyə birinci ayda olan möcüzələr var. Allah ömürdən fürsət qılsa, mütaliyyədə onları qeyd eləmişdim. 9 ayın, hər bir ayının özündə möcüzələr olub Peyğəmbərlə bağlı. Birinci ayında, ikinci ayında ta 9-cu ayına qədər növbəti cümə mövlud xütbəsində o 9-un hər birinə toxunarıq. Amma elə ki, artıq Əbdülmüttəlib hiss edir ki, bu sonuncu peyğəmbərdir və bəşəriyyətə peyğəmbər o Həzrəti İbrahim, İsmail keçən bir nur var idi. Artıq Peyğəmbər salavatullah dünyaya gəldiyi sübdə Əbdülmüttəlibin alnında o nur görsənmir. Baxırlar ki, həmin nur o sülübdən sonuncu Peyğəmbər salavatullaha keçib alnında nur və elə ki, dünyaya gəldi, onları mühafizə etmək üçün Uca Rəbbimiz səmadan yer üzərinə mələk indirir və həmin mələki anası Aminə görəndə narahat olur, deyir, narahat olma, Rəbbin tərəfindən biz sonuncu Peyğəmbəri qorumaq üçün gəlmişik. Bir kasanın içərisində büllurdan bir şərbət, şirin bir su verir və Həzrəti Aminə salamullah əleyhə o səmadan gələn, behişdən gələn o şərbət, şirin bir suyu içərək Peyğəmbər salavatullah əleyhə əleyh dünyaya gəlir və onlar onu təbrik edir və tarixdə yazırlar ki, elə ki, Peyğəmbər salavatullah dünyaya gəldi, ana vətinindən dünyaya gələndən sonra əlini, bu körpə, balaca əllərini qaldıraraq sal rafiyən isbəahu ilə səma barmağını göyə qaldıraraq buyurdu, lə iləhə illallah, kəlimətü tohidi artıq elə dünyaya gəlişindən söylədi. Deyir, babası Əbdülmüttəlib istədi daxil ola, qafıda icazə verilmədi. Allah mələki insan surətində ora bir gözətçi qoymuşdu, nicahban qoymuşdu. Dedi, 3 gün bəşər övladı bunu görə bilməz. 3 günün sonunda artıq onlar belə bir səslər eşitdilər ki, artıq səmadan belə bir
Tufu bi Muhammedin şerqa vel garqa Eşşerqa vel garba Va'riduhu ila ruhaniyil cinni vel insi ve tuyuru ve siba. Bütün yer alemi bilsin, insanlar, cinler, kuşlar, büsbütün heyvanlar, varlık alemi bilsin ki, elə bir şəxs dünyaya gəlib ki, atuhu, səfa-ı Adəm, ona verilmiş Adəmin səfası, variqqətə Nuh, Nuhun gözünün yaşı, və xullətə İbrahim, İbrahimin dostluğu, və lisanə İsmail, İsmailin o sədaqəti, fəsahəti, bəlağəti, və cəmalə Yusuf, və Yusufun cəmalı və Büşra Yaqub, Yaquba verilən bütün müjdələr və Solta Davud, Davudun səsi, Zuhdə Yəhya, Yəhyanın zahidliyi və Kərəmə İsa və İsanın kərəmi. Allah bunların hamısını cəmləyib, Adəmin səfasını, Nuhun riqqətini, İbrahimin xüllətini, İsmailin sədaqətini, Yusufun cəmalını, Davudun səsini, Yəhyanın zöhdünü, İsanın kərəmin, bunların hamısını cəmləyi verib kimə? Muhammed Əli Mustafa sallallahu aleyhi ve sellem. Deyir, elə ki, bunlar deyildi və deyiləndən sonra səmadan belə bir səs gəldi. Deyir, Əbdülmüttəlib üç gündən sonraki daxil oldu, öz körpə balasını ağuşuna aldı. Allah bu günə xatir bütün o babalara, nənələrə ki, nə var üstündədir, öz nəvələrini qucaqlarına almağa nəsib eləsin inşallah. Deyir, qucağına alandan sonra Peyğəmbər salavatullahın ilk sözü bu oldu. Bismillah və billah, əssəlamu aleyk və səs gəldi ki, cəəl haqqu və zəhəqəl batil, innəl batilə kanə zəhugə. Haq gəldi, batil aradan gedər, haqq olan yerdə batil həmişə məhv olar. Bu bir daha Tanrıdan bir işartıydı və həmin o bütlər də yer üzərinə üz üstə düşəndə səmadan bu səs eşidildi ki, cəəl haqqu və zəhəqəl batil, və innəl batilə kanə zəhuqa, deməli, haqq gəldikdə batil aradan gedər və haqq olan yerdə batil həmişə məhvə məhkumdur. Allah bizi bu əzəmətli mövludlarla ruhumuzu, cisimimizi münəvvər qılsın inşallah. Bizi dünya və uqbada Quran və Peyğəmbər və Əhl-i Beyt əleyhimussalamlardan ayrı salmasın. Allahdan diləyək, Allah bu əzəmətli günlərin hörmətinə etdiyimiz xəta nöqsan günahları bağışlayaraq, öz huzurunda bizi günahsız qulları cərgəsinə qatsın. Amin. İlahi pərvərdigara dərgəhi və asılan əllərimizi namiz sinəmizə qaytarın. Amin. İlahi pərvərdigara, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar ilə. Amin. Allah, öz nurunla bizləri nurlandır günəm. Bir göz qırpımı belə bizi nəfsimizlə baş-başa buraxma günəm. Allahım, şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına səbrə əyyubi kəramət elə. Amin. Allah, o körpə balalarına, o hələ də yoxluqları ilə barışa bilməyənlərə öz səbrindən əta et günəm. İlahi, qazilərimiz var, xəstələrimiz var. Öz şafi adva xatır onlara şifa ver gələr. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Allah, qəlbimizdə elə hacətlər, mətləblər var. Nə atıya deyə bilirik, nə anıya deyə bilirik, nə ailəyə, bacıya, qardaşa, dosta. Allah, bütün yaxın bildiklərimizdən yaxın bizə sənsən. Allah dilə gətirməyə həya etdiyimiz hacət və mətləblərimizi rəva etkinə. Allah, bugün cümə günüdür, ağamız İmam-ı Zəmanın günüdür. Allah,
Ağamız İmam-ı Zamanın zuhurunda təcil et günə. Zindanda olan qardaşlarımızın işlərinə fərəc ver. Amin. Allah aylardır yaxın şərqdə, qonşuda, müsəlman ölkəmizdə, Qəzzədə anamal hadisələr var, körpə uşaqlar göz qabağında qətlə yetirilir. Allah öz qüdrətinlə bütün zalimları məhmin abud et günə. Müsəlmanların izzət, şərəf, heysiyyətini günü-gündən artır günə. Etdiyimiz duaların və bu söhbətlərin ruhumuzda, qəlbimizdə təsiri olsun deyə Peyğəmbər və onun pak əhl-i beytinə üç ucalı Muhammədi sələvat zikrinə. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم عم يتساءلون عن النبأ العظيم الذي هم فيه مختلفون كلا سيعلمون ثم كلا سيعلمون ألم نجعل الأرض مهادا والجبال أوتادا وخلقناكم أزواجا وجعلنا نومكم سباتا وجعلنا الليل لباسا وجعلنا النهار معاشا وبنينا فوقكم سبعا شدادا وجعلنا سراجا وهاجا وأنزلنا من المعصرات ماء ثجاجا لنخرج به حبا ونباتا وجنات ألفافا إن يوم الفصل كان ميقاتا يوم ينفخ في الصور فتأتون أفواجا وفتحت السماء فكانت أبوابا وسيرت الجبال فكانت سرابا إن جهنم كانت مرصادا للطاغين مآبا لابثين فيها